Qazaxda Ermənistanla təmas xətti olmuş ərazidə mina partlayışı zamanı xəsarət alan 2004-cü il təvəllüdlü Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu İsmailov Vüsal İntiqamoğlu aprelin 29-da saat 10:10 radələrində Qazax rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə gətirildi. Bu barədə təbibdən bildirilib. Gətirilən zaman vəziyyətdə ağır, huşu aydın, sol ayağının pəncəsinin travmatik amputasiyası, yara yerinin arterial qanaxması, yara yeri çirkli olub. Hazırda müalicəsi reanimasiya şöbəsində davam etdirilir. Vəziyyəti ağır qiymətləndirilir deyə məlumatda bildirilib.